Düz deyiblər, tənha quş yuva bağlamaz. Lap qartal da olsa. Əcəb, bu nə ağacıdır belə? Mən nə deyirəm, bu nə deyir? Nə deyirsən? Gör neçə ildir çöllərdəsin. Cəmaatın dərdinə qalırsan, bəs özünüz? Hə, sizinkilər də evdə olsunlar. Yenə elçi göndərəcəyəm. Atam verməyəcək. Qaçırdaram. Bəs toy? Toy da eləyərik, atamla barışarıq toy eləyərik. 3 gün 3 gecə. Hə, özü də sizin həyətdəki çınarın altında. Hə. Aşıq rəskəri də çağırtdırarıq. Hə. Bərəkətli olsun. Çox sağ ol, Aybala. Yenidə niyə durmusan? Qismətindəymiş oğul. Gəl, gəl çörək kəs. Əyləş, bala. İsti çörək, axtarma pendir. Ye, halal xoşun olsun. Götür, Aybala. Niyə yemirsən? Yox. Mən bu evdə duz çörək kəsə bilmərəm. Nə deyir ə bu? Kibaşlıya danışsan ə? Hələ bu ocaqda haram tükə pişməyib. Mənim çörəyim də, duzum da halal duz çörəkdir, abala. Mən gəlmişəm bu atı aparmağa. Əgər bu evdə duz çörək kəssəm, apara bilmərəm axı. Gözümü tutar. Nə deyir ə bu? Başıma xeyir, ay kişi. Bu bizim rəhmətlik Alı kişinin oğlu deyil, nəbidir də. Nə deyirsən, kəsim çörəyini? Kəs, ay bala. Sənə mənim canım da, evim də, atım da, qurban da, ay nəbi. Ay, sənin qadan qalım. Boz at oldu sənin. Yaxşı at, iyidin yaraşığıdır. Yaxşı iyid də, el arxasıdır. Al oğlu nəbi, heç kəsə borçlu qalmaz. Nə düşmana, nə dosta. Allah yaman gözdən saxlasın. Bir vaxtlar mujiklər gələrdilər şikayətə. Qəribədir, indi şikayətçilərin hamısı bəylər, hampalar, tacirlərdir. Mujiklər indi bizi saysalmırlar zatəliləri. Nəbinin yanına gedirlər şikayətə.
Cüret eylem zatalları. Selim Bey yaman leş terpenir. Belki səhv eləmişik. İkisi de müsəlmandır. Necə deyirlər, kılınç kılını kəsməz. Bu milleti mən yaxşı tanıyıram. Müsəlman çalışar, bir-birinə badalaq versin. Müsəlmanın qənimi elə müsəlmandır. İvan Pavlovich, sən Selim Bey'e deyilin ki, ama lazım değil. Qoy o ne bilir ne deyil. Bu yekəbaş beylerin, xəsis tacirlerin burnunu yaxşıca ovuştursun ki, bilsinler, Əla Həzrət İmperatorun himayesi altında dolanmaq ne demekti? Bu nədir verirsen, anlatma da, burada hiç uçarsın var. Mənə bax, yeri gel. Tanrına təpi atma. Yeri, yeri. Sen gel kişi. Ağa, ağa, ay köpüyor. Adam gözünden balacanı vurar, ha? Veli. Veli. Niye bunlara çarı tikmemişsin? Baba, kime demişsin, hamısına tikip vermişim de. Ben niye bu uşaklara ayağı yalandı? Eşi, sen dedin ki yetim yesire tikek. Bunların da Allah'a şükür, o de, dedesi, nenesi. Görünür, hamısına tikmeyi lazımdı. Demeye ne var ki? Ben köpüyoğlu o kadar gönü hardan alın. Bu ne? Yetimin yekesi ben özüme. Ay nebi! Ay başına dönün, bundan düzü çıkmaz axı. Canım! Burada üç arsın nedir? Hiç üç çarayı da yoktu. Ha kişi, bura bak. Cemaate burada da kef gelirsin. Size demedim adam başı üç arşın. Hay ağrını alım. Senin arşının benim arşınımla düz gelmir axı. Vallahi billah dünyanın çitini şilesini bunlara versen geri gözler doymaz. Ben bu malı pazarı satsaydım bir eteği pulu kazanardın. Bunlar ne kanınlar ki, kan Oğuz nedir, sirme nedir, kara nedir? Bunlarınki çittir, bezdir, bir seher ayıpları örtülsün. Aparsınlar da itaparan olsun. Ne? Değilim yani, halal hoşları olsun aparsınlar da. Ben evvelceden sizden şart kestim ki adam başı üç arşın. Kalanı sizin özünüze kalsın. İndiki bela oldu. Kulağı alsın. Anda benim arşınımla ölçecek. Benim arşınımla işte. Sen git diyen devenin yanında. Adam başı üç arşın ölçü verenden sonra yedi kalanı götürüp apararsın. Geç. Hey. Sen de. Heh, geliyorum. Bu bir. Bu iki. Bu üç. Kes. Çok sağ ol. Yakın gel. Sen Allah bir o anadır sen görün. Sen uçan artık zaten. Yolun uzak değil, havada karalır. Pristala ver. Gömür nata ver. Ne bileyim kime ver, kime ver. Al. Çok sağ ol. Hoş geldin. Mehdi. Eyleyin o faytonu. Kaçtı kaka, gitti. Sakla deyirəm sənə, sakla atları! İstəyirsiniz, o quldurlar soysun bizi! Gəl də olun, qonaqları saxlamayın! Onlar quldur deyirlər, qaçaqdırlar! Yeah! Hey, gözünüzə dönün! Qaçaq quldur, eyni şey deyil. Əlbəttə yox, bunlar evlərindən didərgün düşmüş adamlardır. Onların davası hökumətləndir. Küçük, mənim qabağımdan qaçırsan! Demədim sakla! Qadanalım, bircə sən o qırmızı çıxanı tanımırsan! Ona qurt tərim deyərlər, anasının əmcəyini kəsən deyir! Sen benim kabağımdan kaçan anısa ağlar kalar! Ay ağlay! Ne inirsen? Ondan işin olmasın, o konağdı! Dayanın! Ha! Götürün! Kanını içerdim senin! Ne bu olmasaydı? Kes. Ha. Ömrün uzun olsun, sağ ol. Gel görün. Bes biz yazıklarına kalsın. Aldım koz, sattım koz. Hoş gördük. Hoş gördük kadınalım. Kette ne var diyor? Sağ ol, atıldı, sağ ol. Dev dolaşmıyorlar ki. Kimin ne hakkı varsa olan yerde?
Yaman gün görmeyesin. Sağ ol. Ne bu kara? O da raydan da istiyorum. Çok sağ ol. Kes ondan. Dedi daha. Ha, niye yoldan döndünüz? Kimsiz? Ağırdan gelip ara gelirsiniz. Ben General Gubernator'un mirzesiyim. Bu hanım da hekimdi, Petersburg'dan gelip. Gitmiştim onu karşılamağa. Ha, bana bak görün. Ha, sen rahmetli Nusret Bey'in oğlu değilsin. Bekiriydi Gağa. Ha, o hemşe kasıpçısı var, arka durardı. Gubernator onu gönderdi Sibir'e. Elle yağlı itirdi. Sen de ona kulluk gösterirsen. Hiç utanmırsan. Hay Gağa, utananız var bunlarda. İndiki yazmağdan bela koşun gelir. Gel koşul bize. Onsuz da aramızda yazı pozu bilen yoktu. He de. Gel bizden yaz. Eh? Koy bizden sonra gelenler bilsinler ki. Analar, ne çoğullar da o be. Yaxşı. Sağ olun. Geç. Diyesen senden adam olmayacak. İşi bitti yazılım. Belki bir şapalakla canını kurtardı. Anamın gör hakkı bir dilemerim Nebi. Çok sağ ol Nebi Kaka. Çok sağ ol. Nəçənlik. Səlim bəy, tacirlər gəlib sizi görmək istəyirlər. Rədd elə getsinlər, vaxtım yoxdur. Ha, keç, bu yana. Səlim bəy, biz iş olmaz. Bizə bir əlac. Amandır bəy, bizə kömək elə. Nə bir soydu, salladın bizi bəy. Aşağı quldur əlindən, karvan yoluna çıxa bilmirik bəy. Nə Allah, bu nə işdir bəy? Nə divandan, bu lafaq oldu ki. Yaxşı, indi bizi neyməyik bəy? Keçin, əyləşin. Aşı bir abır, dayanın görək. Sakit olun. Ha, necə sakit olaq? Biz tacir adamız. Kazancımız olmasa bir adım da atmarız. Ha? Biz yol ölçürük, maya koyuruk. Nebi de öyle bir bizim malımıza şeriktir. Alır elimizden, paylayır o lütlere. Öyle de şey ola. Bu zalim oğlu bir od olup düşüm canımıza. Siz de bir ayağı çarıklının elinde kalmışsınız aciz. Bir? Bir nedir ay başına dönün. Dağ dere doludur bu kırılmışlarla. Harda anasından yüksen var cümle onun yanına. Allah'a and olsun bey, hep bir danışın deyin de. Vallahi billahi al verilmek mümkün değil. Selim bey, bu işlerin ahiri olacak ya yok. Olacak, olacak. Darıkmayın. Bey, ümidimiz sizedir. Bu nedir? Götür! Gidin. Bir encam çekerek. Sağ olun. Sağ ol bey. Sağ olun bey. Sağ olun bey. Çok sağ olun bey. Görev mi yemeyecek sen de? Selamet kalın bey. Ha. Ömrün uzun olsun bey. Sağ ol. Ne oldu onun adı? Nebi bey. Nebi. Nebi. Yaxşı, bu da onun olsun qan bahası. Thank you.
Sen niye kız geline koşulmamışsın? Gidelim ağır bakım. Geç. Merdim azap. Gidelim. Çok payı. Yeri. Salam. Geç. Gidelim de. Hadi terpen de. Veliyem oğlu. Veliyem oğlu. Deyirem bığları çok uzanıp. Belki bir el gezdiresen. Evet. Çoluk çok payı oğlu. Hay can. Güdürdü bizi. Yok valla. Selim Bey diyesen. Onu da daha daşa salım. Aran deyip onunla. Yok. Neceydi o söz? Yok ha, canımı dert azar alsın. Eşittin de ne dediler? Ay çok ha, canımı dert azar alsın. Süpürge buğların soğukluya kalsın. Veliyem oğlu. Ha, nalaktan biz sanırlığım oğlu oldu. Ha? Veli... Ha? Nəbi qala, qurbanın olum, al məni bu xırsızın əlindən. Nə olub? Üç gündür vurnuxurdu bu həndəvərdə. Gülürdü bizi qurum savaqlı. Uşaqları göndərdim, xırt deyiləyib gətirdilər. Yalan deyir. Yox, səhv eləyir. Valla səhv eləyir Nəbi qala. Görünsa gedirdim Nəbi qala. Düşdüm dumana. Aldıb da. Yalan deyir əcilav. Ne vaxtdan görürsün yolu bu yanlardan olub, ha? İndi əlin böyülər ətəyindədir, yəqin cibin dolu olar. Axtarın onun üst başını. Yaxın gəl. Oxu. Oxu, Mirzə, oxu. Zəngəzur nahiyyəsinin pristavı Əliyar bəy cənablarına. Səltənətin qorxulu düşməni quldur Nəbinin yerini öyrənməkdə bu adama kömək edir. Nacins. Bildi görsə gedirəm. Beləsinin boğazını üzəsən. Nahaq qoymursan öldürün bu əclafı. Lazımdır. Səlim bəy, balaların yetim qalsın. Yetim qoydun balalarını. Nəbi qağa qadan alım. Onun qanı halaldı sənə. Sənin başını gətirənə 500 qızıl qoy. Allah aşkına, çox şükür sənə aldım. Canım qutardın. Canını qutarmağına qutardın. Amma səni gərək elə bir abrə salam ki, heç Səlim bəy qutarmasın. Aldım
payını, geç çalır Selim payını. Bilirdim ki geleceksen. Nusret Bey'in oğlu gelmeyebilmezdi. Seni sabah toya çağırırım. Kodanım, sade sade, akta bak bir kal. Öğrenmişim, altını öğrenmişim. O mollu gedes tabi özde toy. Ne diyorsun ha? Diyelim ki, yerlerini öğrenmişim. O mollu gedes nebi, özüne toy eliyiz. Elimize bir daha böyle gireve düşmez kadın alın bey. Bu ne de ha, arvat kimi, ne yaşmanıpsan? Şişti ya, şişti. Bu zehrimar külək bahar o tərəvəsiydi. Piloniyi bizi bir təhər elədi ki. Eybi yox, pilonu boyatıb daha ləzzətli olur. Elə deyil, ay Sinan. Nəbi qağanın ayağı yüngül olacaq inşallah. Hamımıza toy eləyəcək. Ha, uşaqlar, bir əl vurun görün. Ha! Subaylar için olsun inşallah, subaylar için olsun. Həmişə toy olsun, şərli olsun Əlidabada. Qaz sevinsin, düşmənin qoy bağrı çatlasın. Hayır olsun, sənin için olsun, ay məni. Onun toyunu yasa çevirmeyi mənə tapışır bəy, mənə. Əgər mən onun anasını ağlar qoymasam, bığlarımı qıxdırar. Çoxanın sözünü qəribliyə salma bəy. Belə fürsət bir dələ düşməz. Atır rəhmətlik, ondan qisas almasam, vallah bağrım partlar bəy. Bəy, atlar hazırdır. Siz niye çalmırsınız? Thank you.
Yaxşı iş görmədi bu mollu cəmaatı. Heç yaxşı iş görmədi. Nə bir də yaxşı iş görmədi ay Mirzə. Ayaqladı elin adəti. Qız qaçıran oğlan gələk əvvəlcə gedib qızın atası ilə barışaydı. İyi soru töyləyik. Salam. Salam. Hə? Nədir? Ayağın niyə yalındı? Sənə nə borc? Bəs sənə çarıq vermədilər? Nə çarıq, nə çarıq? Deyirəm ki, sənə çarıq vermədilər? Yetim zadam ki, mənə çarıq versinlər. Vəli köpəy oğlu. Bura bax, hə? Ağzını təmiz saxla. Səndən dövrəm, qağa. Burada məndən savaylı adam var. Yaxşı, gel. Gel işinə. Ay qaçaq nəbir, Hacar yazından. Ay qaçaq nəbir, ay balam, ay qaçaq nəbir. Ay atam balası. Nədir? Oo, bilmirsən qaçaq nəbini harda görə bilirlər. Sən də adam tapdın da soruşmağa. Sənin heç dünyadan xəbərin yoxdur ki. Qaçaq nəbini deyirəm, ay elin igid oğlunu. Elin igid oğlu özünə toy elədi, gələn də olmur. Gəl bir otur görüm, gəl bura görüm ha. İsmimi də bilmirəm. Neynirsən ismimi? Sənə elə söz deyərdim, dəymişin dura-dura, kalın tükülər. Necə yəni gələn olmadı? Bizim cəmaat onun yolunda canından keçər. Adamlar həftələrlə yol gəlir ki, nədi nədi onun üzün görsün. Bu zamana da ondan səxavətdir, ondan ədalətli adam var yəni. Ho, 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 ho. Özü də deyir, Koroğlunun nəvəsi de, nəvəsi, belə qadasın alım onu. Dünyadan bir xəbər qafil insan, eşitməmisən ki, yiğid nəbi Koroğludan yamandı, bəylər xanlar deyir, Allah amandı. Bir də belə rəvayət edirlər ki, qoç Koroğlu bir oturuma qoyunun bir şaqqasını yiyərmiş, amma bu qadasın aldığı bir cöngəni hoppadan ötürür. Cöngəni xoğaz edər. Öküzü! Ay bərəkəm, öküzü! Öküzü ya? Ay, ay. Sən demə, əcdaymış gitsin bu nəbi. Əcdaha dedin qoydun ay bir olmuş, şirsü dəmi baxıq qadasını aldı. Körpə vaxtı itirirlər bunu. Atası rəhmətli alı kişi, axtarır, axtarır, gedir axırda meşədə tapır bunu. Görür bir natara şir, əmizdirir uşağı. İncəvara şir də rəhimli olur, alı kişini görən kimi uşağı qoyub çıxıb gedir. Yox ha? Hələ bu harasıdır, deyirlər nəbinin iki ürəyi, dörd böyrəyi var. Nəyə gülürsən, hə? Sən öləsən, şallah elə çəkərəm, kürəyin soldurar. Sən də hırıldı mı? Hə? Ho! Ho! Yaxşı, Əmican. Xeyr ola nəbinin yanına belə getməkdə. Xeyrdir, inşallah. İndi səndən nə gizlədim, ayıqı? Bizim də bir günümüz, güzəranımız yoxdur. Yaz əkinçiyik, qış dilənçiyik. Ərbablarla od yandırırlar kürəyimizdə. Bu çalışda dinç durmayıb, əzişdirib ərbabı. Daha obada qala bilməz. Gətirmişəm tapşırım nəbi qadasını aldığıma. Tüfəng yata bilirsən? Ho! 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 Tüfəngi gizlədə, avara oğlu avara. Bu de, gəl indi ver çalanların. Bu da sənin xeyrin. Gülün atan kim idi ki? Nə bilim, valla, deyəsən səs o yandan gəldi. Hardan gəlib, hara gedirsiniz?
Dəyirmandan, hardan gələcəyik? Dəyirmandan? Özünüz haralısınız? Aran adamıyım, başına dönüm, aran adamı. Tüfəngli adam görmədiniz? O qədər. Hər kolun dibində bir əli tüfəngli var, nə bilim olsun deyirsən. Çal papaq, əlində aynalı bığı burma. Yox, başına dönüm, eləsin görməmiş. Uzağa gedə bilməz, ardımca, hə! Hə! Sən də görməmsən? Ayşi! Çalmanı qaldır görün. Odur, nə bildi? Gubernatora özün cavab verəcəksən. Oldu. Köha! Bəli. Ged o dəyirman çəbləhi yerin deşiyindən də olsa tap gətir bura, tez ol. Baş. Atma. O sənə bir pisliyə eləyir. Yox. Qoca, əlbir olmuşsunuz, daldalıyırsınız nəbini, Sibirə göndərəcəm hamımızı. Sən öləsən, səninsə bığlarımı qırxıcəyəm mən. Səlim bəy, naçalnik, gətirdim dəyirmançını. Salam bəy. Əşi, axsaqqal kişisən, dünya görübsən. Ged onu başa sal ki, tüvəngi atsın yerə. Ateş saxlayın. Oldu. Get. Ateş saxlayın. Get onu başa sal. Gedim də. Ateş saxlayın. Allah haqqı bəy, bunlardan başqa heç bir şey yoxdur. Sarsaq, sarsaq danışma, yaxşı bax! Başın haqqı Səlim bəy, şəhərdə heç kəs yoxdur. Mənə inanmırsan, köxəni göndər gəlib baxsın. Ey, Səlim bəy, cəmağını incitmə. Ki sən gəz salvatı yaylağına, gəzləyəcəyəm səni. Dediyi düzdür. Koroğlunun nəvəsi sənki nəvəsi. Arxayın gedəmi. Çalıştan da... ...nigaran qalma. Arxayın ged.
Birinci mənə. Ya, sən məndə sonra gəlmiş. Dördüncü bu əzə qədəsin deyən birinci mənim şikayətim. Yula bulamazsa bu oğrudur. Oğru özün sən. Oğru atondur. Atam atondur. Ama özsüzüm oğramağım bəsə, hələ bir danışırsın. Ay ki, sağlayla ki. Hamının şikayətinə baxılacaq. Sən də dərdini deyərsən, sən də... Gördün, dilərdən. Bat onlar. Maşallah, qoşa oğlan böyüdüm sən. Nökərindir. Nəbi gəlir. Əvvəl mənim şikayətimə baxsın. Kiriyə! Nəsə qışmırsan, nə getirdin ki? Yaxşı. Gəlin görüm kimin nə dərdi var. Kimdən başlayaq? Məndən. Nəbi qağa, başla dolanım, ha nəbi. Mənim bir orş torpağım, bir cid öküzüm vardı, bir çətəndə külfətim. Günlərin bir günü necə olduysa öküzümün biri vurdu, öldü. Əlim qolum kəsildi, qaldım məyətə. Getdim Ağzıbədi bazarına öküz almağa, qanı qiymətinə dedilər. Ala bilmədi, kör peşman qayıtdım, gəldim. Gəldim, nə görsəm yaxşıdır. Gördüm, bu biri öküzdə yoxdur. Nə? Yer qalmadı, axtarmayım. Sən demə, bu oğruymuş. Oğru özün sən. Oğru sən atan deyil. Atan deyil. Qağa. Dayan görək, o nə deyir? Belə də kişi? Yo, başın haqqırıdır. Mənim də öküzüm ölmüşdü. Həkim vaxtı gəlib çıxdı, qaldım mətəl. Sonra gördüm. Deməli, sənin bir öküzü var, onun da bir öküzü. İkisi bir yerdə eləyir, bir cüt qoşqu. Onda belə eləyin də, sən bir öküzü də ver ona torpağını şumlasın, özündəki... Yox, bu düz olmur. Tapdım. Öküzlərinizi də birləşdirin, torpağınızı da. Şərikli əkin, şərikli də becərin. Hə? Atalar necə deyiblər onu, əkəndə də, yiyəndə də... ...ortaq qardaş. Hə? Belə deyirlər yəni? Necədir? Yaxşıdır, lap əntiqədir. Mənə bax, barışın. Barışın, gedin evə. Niyə? Eşitmədiniz, Nəbi qala nə dedi? Nə gözləyirsiniz? Yaxşı, gedin barışın da. Nəbi qağa, valla utanıram da deməyə. Utanma ki, şikayətin nədir? Nəbi qağa, namusum əldən gedir. Namusum? Hə. Nə olub ki? Əl məndən, ətək səndən, qutar məni rüsvayçılıqdan. Arvadım, çox göçəydi mənim. Gündür çıranını bütün malı gəlsən, elə qəşən gəlvat tapmazsan. Ancaq, kəntuda toğluyur onu ki, sən çütçü müçü xörəyə deyilsən. Harada oldu kəsir qabağını deyir, sən kəntxudaya layiq arvatsan. Nə olub bəyəm, biz kişi deyilik, nə olar kəsib olanda? Kəsibin yanı qeyrətli zadı yoxdur. Kəndxuda hanı? Buradayım, Aynəb, buradayım. Salam əleyküm, xoş gəlmişsən bizim kəndə. Nə demisən bu kişinin arvadına? Hansı kişi? Qudurmusan? Öbüşünü? Yalın artıq düşüb deyəsən. Öbüş. Nədir? Öbüş. Gör nə öbüşmüş salıb indi. Öbüş. Heç oyan bu yanı yoxdur. Öbüş, öbüş. Gəl bura görməz. Niyə mənim bu arvadıma demisən ki, səndən çulucuruq öbüşə arvad olmaz? Niyə demisən ki, sən gərək kəndxuda arvad olasan, ha? Hə, düz deyir də, əsr kəndxuda arvad olmağa layiqdir. Siz nə deyirsə, ay cəmat? Mirzə, bəli, otur yaz. Səlim bəyə. Yaxşı, cənab Səlim bəyə. Mən Nəbi Alıoğlu, İbiş, atı ona nə? Məmməd Əli. Məmməd Əli oğlunu bu kəndə kəndxuda təyin eləyirəm.
Ben... Eğer ona Gül'den ağır söz desen... ...bu gazada, bu mahalda ya gerek sen kalasan ya da ben. Vessalam. Yakın gel. Verersen Selim Bey'e. Başta doğru deyiblər ki, haradaki senin adın var, orada hak adalet var. Allah benim ömrümden kesip sana versin. Ona bu da azdı. Allah seni bizim başımızın üstünde nesli eləməsin. Görüm ki canımı dərdə zar alsın. Spürcə bunların soğuya kalsın. Mən rüsva eləmək. Veli! Bu benim ölümden de beterdir. Veli! Mən çox təəssüf edirəm ki, cənab general, bu hadisə məhz mənim quberniyamda baş verib. Eh, knyaz, əsl müsibət ondadır ki, narondavolyaçların atdığı o bombanın gürültüsü həm ölkəni sarsıtdı, həm də atamız Çar Aleksandrı əlimizdən aldı. Devran değişir knyaz. Bu yüzden Razyalılar, bu narodnovolyaçılar. Ha, onu da size diyeyim ki, onlar burada da, Kafkaz'da da işe salmağa başlayıblar. Biz artık hapislere başlamışıq, Bakı'da, Tiflis'te ve başka guberniyalarda. Bak, Şamil'in sigutundan ve Azerbaycan'da, Quba'da kıyam yatırlarından sonra sakitliydi Kafkaz'da. İndisə Əla Həzrət İmperatorun məhz Qafqazdan narazı qalması üçün əlində tutarlı əsaslar var, cənab knyaz. Ələl xüsusda sizin quberniyadan. Onu da yaddan çıxartmayın ki, narodnovolyaçılara elə nəbi kimi üsyankarlar lazımdır. Səltənətin o qatı düşmənlərinin Qafqazda da dərin köks almasına yol vermək olmaz. Sizə mat qalmışam. Əlinizdə o cür ixtiyar, hakimiyyət var. Buyurun. Hələ ordunu demirəm. Bütün belalar ondadır ki, sizin dediyiniz ordu rəğbət bəsləyir nəbiyə. Saldatlar da ki, ona güllə atmaq istəmirlər. Başqa yerdən qoşun çağırmaq lazımdır. Yes. Bütün dövrlərdə hər xalqın öz Stepan Razini olub, olacaqdı. Ağıllı müdrik hökümdarlar belələriylə necə rəftar edirdilər? Ya öz tərəfinə çəkirdilər, ya da boyunlarını vurdururdular. Yəqin ki, başqa yollar da var. Biri elə o kəndlidəki nəbi qulluq verir. Siz də rütbə verin. Çünlükdirin. Elə ki, vəzifənin ləzzətini gördü, olacaq qulunuz. Ürəyini sıxma qadınlarım. Yaxşı olar inşallah. Qorxuram Əlmərdən ki, qorxuram ki. Allah arzumu ürəyimdə qoysun. Elə danışma, oğul, elə danışma. Ümidim sənədir, doktor. Balamı qutar. Mənə qoy, nə olur olsun. Təki nəbi övlətsiz qalmaz. Sakit ol, əsəbləşmə. Sizə həyəcanlamaq yaramaz. Qorxulu bir şey yox. Allah'a şükür. Qadasını aldığım nəbi görsənə hardan doktor tapıb gətirib. Deyirlər parçağın öz həkimidir. Yox gözlər xana. Ürəyimə damıb ki,
İşi rast gelin, dəbliyə danışma. Allah qoysa Kösər nənə oğlunu toyunda elə süzəcək ki, el onun tamaşasına dursun. De görüm. Vəziyyət belədir ki, İkisindən birini xilas eləmiyorlar. Ya uşağı, ya da Həcəri. Həcəri. Onda bir həkim kimi sizi xəbərdar eləmək borcumdur ki, onun daha uşağı olmayacaq. Mənə Həcər lazımdır. Sonradan peşman olmazsınız ki, axı sizlərdə uşağı... Dedim ki Həcər. Çalxala, əlim ocaqdadır, hara gedirsən? Bulaq başına. Az yeri gəlib, Nə oldu? Dörd gündür at belindən düşmüş. Bu dağ mənim, o dağ sənin. Yox, soruşuram ki, nə oldu? Nə? Demək, yenə qayıdacaqsan ora. Uğur, ha burada Nəbiyə necə deyim ki, gözləyənim var? Deyə bilmirsən? Yox. Lap yaxşı. Apar məni özündən. Mən deyim ona. Razı olmaz. Yox. Onda mən də səndən qalaram orada. Mən apardım, sən də qaldın. O belə kişinin arasında. Bəs cəmaat mənə nə deyər? Bəs o cəmaat Nəbiyə niyə işinə demir? Məyər mən Həcərdən əski... Sən Həcəri bizə tay tutma. Həcər olmayan yerdə Nəbi də yoxdur. Onların xəmri bir yoğurulub. Elə bizim də xəmrimiz bir yoğurulub. Sən məni apar ora. Əgər mən Həcərdən geri qalsam, heç də dəmin qızı deyiləm. İnanmırsan? Xoş gəlmişsən, Nəbi qağa. Sağ ol. Xoş gəlmişsən. Nə oldu, gətirdin? Bax, hamısını gətirmişəm. Nətəri danışmışdıq. Bax, hamısı buradadır, bu yeşiklərdə. Eşitdim sənə, bəyliyi də veriblər, hə? Sən sayəndə. Ay uşaqlar, düşün atlarına. Yükləyin patronları. Zəhmət çəkmə, Nəbi. Bundan sonra sənə patron gərək olmayacaq. Arvadı Göyçək. Sağlıq eləmə, Nəbi. Silahı qoy yerə. Bağışla, düzdür. Qulluğa sən qoymuşsan məni. Amma çörəyi onlar verirlər axı mənə. Bəy, mən səni kişi bilirdim. Deyirdim, açıq döyüşdə görüşərik. Açıq döyüşdə görüşmək sənin üçün böyük şərəf olardı. Sən quldursan, quldurun nazı ilə oynamazlar. Nətər olur, bəy? Cəmaatı çabuk talayan sən özün, amma kasıb küsubun havalarına quldur deyirsən. Sən də buradasan, Mirzə. Bunların hamısını gəbərdəcəklər. Amma səni göndərəcəklər Sibirə, gedər gəlməzə. Aton sümüklərini ziyarət eləməyə. Heyf ki, qubernatorun sərəncamı belədir.
Tüfengi ver. Koy silahı yere. Çarsa. İbrahim Bey, bu kurgunu sen kurmuşsan. Kandallar da özüm vur onun koluna. Haklısın dedi. Düşman da olsak haklısın. Kişinin koluna kandalı da gerek. Kişi vursun. Bu ibiş niye belirledin, niye? Axı o rəiyyət içindən çıxmışdı. Çox vaxt elə rəiyyət içindən çıxanların özləri rəiyyətə gəlin kəsir. Niyə axı? Niyə? Namərd. Mirzə, de görün biz neçə ildə vuruşuruq? 21 il, 8 ay, 19 gün. Hələ nə qədər vuruşmaq lazımdır ki, bu cəmaat bir ağ gün görsün. Aqil kişilər yaxşı deyiblər, xəstə... Tələsər, armud vaxtında yetişər. Nə qədər ki bu ibiş kimlər var, çətin yetişə Mirzə, sənin dediyin o armud. İndi belə çıxır ki, dəyirman bildiyin elər çax-çax baş ağrıdır. Günlərin bir günü meşəyə vəl-vələ düşür ki, üstümüzə əl boyda bir dəmir parçası gəlir. Hamımızı qırıb çatacaq. Qoca palıd başını yırğalayır, deyir əşi, əl boyda dəmir parçası nədir ki, bizim kimi 100 illik, 1000 illik ağacları qıra bilsin. Onu başa salıb deyirlər, sapı bizdəndir. Ağacdan. Qoca palıd fikrə gedir. Deyir, əgər sapı bizdəndirsə, qırar. Hamımızı qırar. İndi ay nəbi. Düşmən baltasına sap olan namər düşmənin özündən qorxuludur. Səlim bəy, eşitdim, nə bilim, etək qalasına göndərirsən. Zəhmət çəkmə, özüm apararam. Otur, yaz. Mən qulluq adamıyam, xanım. Ya qulluğun, ya başın. Yaz deyirəm sənə. Nə bilim aparmağa gəlmişik. Səlim bəyin əmridir. Kağızınız var? Var. Göstər görüm. Aç qapını. Siz ikiniz gəlin, o qalsın burada. Yaxşı tutunum var.
İcazə olar? Cənab Nəçənlik. Səlim bəydən əmr var. Səlim bəydən? Səlim bəyə... Bəli? Səlim bəy, evin yıxıl. Mən qulluğumda hazır da bir kirvə, deyəsən gedirsən ha! Sağ salamat! Dustaqların hamısını bıraxırsan! Baş! Eşittin də dustaqların hamısını bıraxırsan! Baş! Oralardan başqa! Baş! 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 Satqın! Ne oldu size? Bəkalır! Çekil qabağımla! Əhsən olan anağlar qoyaram! Daya! Ne olub orada? Nəbi qağa! Yaxşı deyiblər ki, düşməni ocaq başında axtar! Tuman altında gizləndirmiş bu küçük! Necə? Nahaq özündən çıxırsan, Vəli! Elə deyil, Nəbi qağa! Ancaq mən doğrudan da bacarmıram. Neçə vaxtı gizləyirdim səndən. Həya eləyirdim. Neçə ildir gözü yolda qalanım var. Mən buradayam, ürəyim onun yanında. Hara gideceksin? Divanın elinden harda kaçıp gizleneceksin? Köçüp giderim başka mahalle. Git. Çetine düşsen haber eliyorsun. Çok sağ ol. Tenha kuş. Yuva bağlamaz. Kartal da olsa. Ağlamadı. Ağlamadı. Balası gelen. Dağlar eden. Gözleri gülen. Güler, güler. Dağlara değin, dağlara değin. Çekmesin birden, dumanla perden. Dözmerem derden. Derden, derden. Yollara değin, yollara değin. Olsunlar yarın, yarın. Olsunlar yarın. Tez görsün varın. Gözlerim yarım, gözlerim yarım, yarım.
Ha, elde olmadı ne var ne yok? Şükür Allah'a, şükür Allah'a. Uşağın toyuydu. Geldim seni de aparım. Mübarek dermeden kişi mübarek. Çok mübarekti. Sağ ol, çok sağ ol. Ama vallahi ele vakte gelmişsen ki hiç bilmiyorum ne diyeyim sana. Ne diyeceksin iyi? Götür destemini de düşün kabağıma. He? Cemaat da seni görmek istiyor. Kile icrar eliller. Değiller ki çoktan da bu yanlara gelmiş. Haklısın Ali Merdan kişi. Biz söze ne diyesin? Gel böyle eriyek. He. Hacer, gidersen ben. Yarallığa da aparar. Mene de gerek bir arazın o tayına da deyim. Oradan cemaat haber gönderip belki nicdiler onları. Bəs toy? İnşallah toya da çatdırırız özümüzü. Diri tutun. Ateş açmayın. Yavaş! Sessizsiz! Siz perçinli o tarafa. Baş üstüne. Siz kalkın koşun taşına. Yaşı, arkayın ol. Elmer'den dayı, siz de her canını geçerseniz kanlı gayadan. Gözleyeceğim ha oğul. Gözle gözle geleceğim var, arkayın ol. Ne bileyim? Narkım Hacer, Allah amanında. Gel. Geçirsiniz. Adınızda ben görmüşsünüz. Neydi geri? Ah!
gətir qoşun daşında keçidlərinə. Uşaqları da çəkilsinlər geri. Baş üstə. Geri. Atları indirin Qurt dərəsinə. Bir də deyirəm sizə, bugündən bu torpaqlar olur qibləyə aləmin heyvanlarının otlaq yerləri. Əla həzrət sahən şahib fərmayişi belədi. Ağa İlxan, axı biz indi hara köçək, bizim yerimiz yox. Mən nə bilim hara köçəcəksən, belə cəhənnəmə kök, qəvrək kök, qədəbələr də kəbəbələz olmuyun. Keçməyənlərin evinə od vurun, yandırın. Tez olun, yandırın evlerini! Niye bizi dizersin sarısan? Bırak bizim ata baba yurdumuzu! Kişi çekil gençlerimden! Ne yapalım? Ne yapalım? Ne yapalım? Köpek! Getirin onu elimden içerime! Çeşirim! Gede! Zındıq oğ, zındıq, mən səni Kürd obalarında axtarırdım. Hardan gəlib çıxmısan bura, hə? Gəlib kürxərlərin ağzında gizlənmisən? Hansı sənin o bir şərəf oğlun? Zındıq oğlu zındıq! Çəkin bunları dar ağacına! Gəl görün! Keç! Gələ keç! Keç! Səni görüm, ya həmin Getirin köçeğini de! Səni görməz zəval görməyəsən, ha nəbi? Nəbi, başla dönüm ağa ilə. Qədval, mənə elə baxma. Vallah, bəndənin günahı yoxdur. Mən nə karəyəm, şahənşahın fərmayişi belədir. Görürəm, sən də bu fərmayişə canla başla qulluq eləyirsən. Biz əmir quluyuq, qurban. Nə istəyirsiniz bu cəmaatdan? Onsuz da bunların çörəyi daşdan çıxır. Daş. Şahənşahdan buyruq belədir ki, bu yerlər onun qoyun sürülərinin qışlaq yataq olsun. Yaxşı, dalım, bu yerlər oldu şahənşahın heyvanlarının qışlaq yataq. Bəli. Bəs bu cəmaat harada yaşasın, hə? Onlar üçün bir yer ayırmısınız? Bəli. Nə? Xeyr, ayırmamışıq. Daş, arazın o tayının dərdi sənin üçün azıq eləyir. Hələ bu tərəfə də... Arazın o tayı da, bu tayı da, mənim doğma el-obamdır. Elin də o başı bu başı olmaz, bunu sırğı elə, as qulağından. Baş eş, xop. Qul bəşilərinə yığışdı, rədd ol burdan. Daş, bəs şahənşahın fərmayişi necə olsun?
Onun koyun sürüleri bəs harda? Şahənşah buyurub ki, cemaat köçsün buradan. Bəli. Mən də buyururam ki, bu cemaat qalsın burada. Bəli. Bəs sən nə deyirsən, hə? Eşitmədim, bəs sən nə deyirsən? Qalsın da aşda, qalsın. Aysa, itirəcəm. Geç, geç. Deyib dolaşın olsa xəbər edin. Çox sağ ol. Olasan, belə heç neyniyim, necə eləyim deməyəsən. Çox sağ ol. Nə bu olmasaydı, neyinərdik görəsən? Uşaqlara çarıq tikin, ayağı yalın gəzməsin. Çox sağ ol, oğul. Əli kəmərini quruşasın. Çox sağ ol. Allah sənə can sağlığı versin, bana. Zaval görməyəsiz, oğul. Allah amanın. Allah amanın. Yaxşı sarılıdır. Çox sağ ol. Alın. Allah verən əli sağ olasın. Geçer aya döner, su akar çaya döner. Kişnesen amelatı, kişnesen amelatı. Mert o yuvaya döner, mert o yuvaya döner. O dünya sirli dünya, sirleri dürlü dünya. Bu dünya sirli dünya, sirleri dürlü dünya. Gelmiş yaşa gideyim, gelmiş yaşa gideyim. Herimiz bilir dünya, herimiz bilir dünya. Bir halal kazansaya, bir halal kazansaya, uzanır yüzen dünya, uzanır yüzen dünya. Bu dağın taşı tuzlu, anamın aşı tuzlu. Bu dağın taşı tuzlu, anamın aşı tuzlu. Öldürer içenleri, öldürer içenleri. Gözümün yaşı tuzlu, gözümün yaşı tuzlu. Öldürer içenleri, öldürer içenleri. Gözümün yaşı tuzlu, gözümün yaşı tuzlu. Vaxtı, gidek gelinin dalınca. Yok, nəbini gözləyək. Yox, Əlmərdən dayı, gidək. Nəbi harda olsa gəlib çıxır. Yaxşı, sən deyən olsun.